oğlum valideynlerimle kardeşimin dəfn olunduğu Qobustan qəbirstanlığında torpağı tapşırılacaq. Bu sözlerin 124 saytına açıklamasında xalq artisti Nasper Dostəliyeva deyib. Sənətçi oğlunun ölümünün aniden baş verdiğini bildirib. Oğlum quş kimi yanımdan uçub getdi. Xalası ilə, mənimlə deyə gülə getdi balam. Təcili yardım gələnə qədər canını tapşırdı. Elə bir cənnət quşu idi. Deməli həyatıma bu da yazılıbmış deyən xalq artisti göz yaşlarını saxlaya bilməyib. Qeyd edək ki, ifaçının böyük oğlu Əli Quliyev dünən günorta saatlarında ürək çatışmazlığından həyatını itirib. Allah rəhmət eləsin.